Değerli tamaşaçılarımız, gördüğünüz kimi şiddete yok, sevgiye devam. Şəmkir rayon küçələrinə gözəl rəssamlar əl işləri ilə görürsünüz, mənalı sözlər yazır. Deməli, yaxınlaşaq, sual verək. Salam, yorulmayasınız. Zəhmət olmasa məqsəd nədir deyə bilərsinizmi? Demək, bu layihə bizim gənclərimiz UNICEF-dən qalib olublar. Yarat Elit və Töhfə bir layihənin adı belədir və sosial mesajdır ki, biz şiddətə yox deyirik. Bu da gördüyünüz mesajlar qayğı göstərək, əl ilə danışmaq, yaşayaq və yaradaq, həyatımıza yeni rənglər gətirək. Bəli. Yəni biz şiddətin bütün formalarına stop deyirik, bir-birimizə qarşı, heyvanlara qarşı. Yəni gündəlik həyatımızda səs tonumuzu qaldırmaq, bir-birimizə fiziki, mənəvi zorakılıq göstərmək. Biz bütün bunların hamısını yox deyirik. Bütün gənclərimizin ideyasıdır. Hal-hazırda görüşürüz, şəkil çəkirlər özləri. İki gündür buradayıq. Yəni, ümid edirik ki, bizim vermək istədiyimiz sosial mesajı Şəmkir vətəndaşları düzgün qəbul edənlər və həqiqətən də bir-birimizə, qonşularımıza və həyatımızın istənilən anında gördüyümüz doğmalarımıza, yaxınlarımıza şiddət görsək belə, hətta biz o şiddəti özümüz etməsək də, digərləri şiddət göstərsə, biz ona müdaxilə edərək o şiddətin aradan qaldırmasını köməklik edərik. Aydındır. Bir sual da verək. Bu sosial mesajı yazdığınız, hansı ki bu gözəl, yaxşı mənada sözləri Şəmkirin hər bir yerinə mi nəzərdə tutulub, yoxsa? Ümumiyyətlə, əslində bu bütün insanlar üçün nəzərdə tutulmuş bir sosial mesajdır ki, biz tək Şəmkir deyil, Şəmkirə tək Şəmkirə yaşayanların, vətəndaşlar da Şəmkirə gəlirlər, gedirlər. Yəni, məişət zorakılığı, nə bilim, işdəki, məsəl üçün, o no hate speech məqdarda, yəni, nifrət mütliqinə biz, yəni, bütün bunlara yoxdur. Aydın, işiniz amanda olsun. Çox sağ olun. Xoş gördük. Siz nə deyə bilərsiniz? Şəmkir Nəcət Əmərkən, İlçəv Əqarəm Məkəzdən Şəmkirin sonra şiddət və sevgiyə, şiddətə sonra sevgiyə davam adıqlar həmizə çıxacaqdan Şəmkir Nəcət Əmərkəzdən İlçəvəni sonra İlçəvəni fəaliyyət göstərirəm. Yorulmayasınız. Salam. Zəhmət olmasa sizin də bu məsələ ilə bağlı təəssüratlarımızı alaq. Gözəldir. Bazarı sevgi olur. Aydındır.